Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Noyabrın 16-sında dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun aşağıda adları göstərilən hərbi qulluqçuları şəhid olub Leytenant Niftəliyev, Ümid Orucoğlu, Gizir Cabbarov, Orxan Hətəm. Oğlu müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əliyev, Natiq Yusif oğlu əsgər Ağayev, Elçin Mərifət oğlu əsgər Əlizadə, Elmin Samir oğlu əsgər Əliyev, Elçin Ramil oğlu əsgər Xəlilov Murad Qalib oğlu. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçularımızın yaxınlarına dərin üzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Döyüşlərdə 10 nəfər hərbi qulluqçumuz yaralanıb. Noyabrın 16-sı axşam saatlarından etibarən Azərbaycan-Ermənistan dövlət sərhədində vəziyyət sabitləşib.